Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Əslən Azərbaycandan olan Türkiyə vətəndaşı Əli adlı iş adamı Naxçıvana gələrək orada plastik məmulatların təkrar emalı üzərinə iş qurmaq qərarına gəlib. Bildirir ki, ona mədən olduğu və investisiyasını bu mədənlərə yatırmağa məsləhət görüblər. O da mədənlərdə işə başlayıb 22 milyard dollarlıq rezerv olduğunu müəyyənləşdirib. İddia edir ki, onun bu işlə məşğul olmasına icazə verilməyib. Nəticədə balıqçılıqla məşğul olmağa başlayıb. Deyir ki, Türkiyəyə gedib geri qayıtdıqda isə onun zavodunun başqasına satıldığını görüb. Məhkəmələrə müraciəti isə nəticəsiz qalıb. İş adamının iddiasına görə ən sonunda ofisinin kirayəsini vermədiyi deyilərək polis bölməsinə çağırılıb, orada huşunu itirənə qədər döyülüb. Təfərrüatlar video reportajda. Mən üzr istəyirəm, Əli bəy, sizin o Naxçıvanda döyüldükdən sonra xəstəxanaya yerləşdirildiyiniz şəkilləri əldə etmişdim. Onları indi burada ekranda göstəririk. Yani siz onu görmüşsünüz təbii, ama mən dinləyicilərə, tamaşaçılara da demək istəyirəm ki, bu Əli bəydə, Əli bəy polis, Naxçıvanın polis orqanlarında vəhşicəsinə döyüldükdən sonra xəstəxanaya düşübdü. O xəstəxanadan o çəkilmiş şəkildə. Mən öldürmək istədilər. Mən şimdi müsaadə edərsəniz, buyurun, olayı tam çərçivəsində. Naxçıvana gəldikdən sonra benim Bakı'da bir hortum fabrikası kurmuştum. Plastik atıkların tekrardan hortum ediliyordu. Derken Naxçıvan hakimiyetinden bana dediler ki işte siz Naxçıvan'da yatırım yaptık. Fabrikayı tekrar söyledim. Size kim dedi onu? Naxçıvan hakimiyetinden dediler. Ha, tamam. İsim vermek istedim. Ben eşitime göre en yüksek daireden dediler size onu. Sizi en yüksek. Sonra Naxçıvan'da iyi bir iş açmayı düşündüm. Madenler hakkında bana malumat verildi. Dediler ki işte bu madenler çok özel madenler falan. Ben maden mühendisi değilim. Araştırdım, baktım ki gerçekten eğer biz bu madenleri ekonomiye kazandırırsak hem Azerbaycan için hem Türkiye için silah sanayi, atom sanayi, uzay sanayi yani en son nanoteknoloji dedikleri sanayileri elde etme şansımız olacak. Ben yönetimden izin aldım. Yönetim bana dedi ki Ali Bey biz oraya bakacağız. Söhbet Paragat Çay'dan gelir de. Evet, Paragasay Maden. Evet. Dediler ki biz oraya bakmışız, devlette bir sürü para harcamış, orada hiçbir şey yok. Dedim, müsaade edin, ben ispat edeyim ki var. Ben kendi imkanlarımla 5 yıl yerin 2000 metre altında çalıştım. Dağ 4000 metredir. 2200 rakamda biz dağın içine girdik. Fakat dağı Ruslar öyle patlatmışlardı ki, ya Ermeniler kimse artık, ben kimsenin girmesini istemiyorum. Bir baktım ki bunlar beni bezdirip gitmemi istiyorlar. Artık en sonunda mahkemede dedim ki ben Türk vatandaşıyım. Ben buraya aşkla geldim, sevgiyle geldim. Ben Azerbaycan'ı seviyorum. Ben dedim bakın hakim bey benim sevgimi, saygımı ayaklar altına al. Bize çıkış yolu bırakmıyorsun. Öyle deyince sen tehdit mi ediyorsun falan şu bu. Sonra baktım bir başka sonra benim bir ofis tutmuştum orada işlerim için. Ofis tuttuğum şeyin kirasını getirttirdim. 3 aylığını birden verdim. Aradan 40 gün geçti. Demek bunlar telefonlarımı dinliyorlar. Kimle iş yapıyorum, kimle ne yapsam adamları arıyorlar, polisler gelip diyor ki zorla. Çağırıyorlar şeye, NVD'ye, Dahili İşler Bakanlığı'na. Adamlara diyorlar ki Ali Baba sana ne kadar verecek? Ya sana iki katını verelim, sonra buraya şikayet edeceğiz, biz onu deport edeceğiz. İki kişiden böyle telefon kayıtları da var, ben sana gerekirse verebilirim. Adamlar beni aradılar, dediler ki Ali Bey böyle böyle bak, seni deport etmek istiyorlar. Şey yapma, haberin olsun. Neyse, sonra beni polisten aradılar, dediler ki lütfen polis şubesine gelin. Gittim, işte dediler bu adam polis reisi vardı Mirze. Kapıda ben bekledim, sonra o geldi. Niye vermiyorsun adamın parasını? Dedim adamın parasını vermişim, şahidim de var. Subutum, yok vereceksin dedim, vermişim. Döndü şerefsiz namusu, niye vermiyorsun? Mahşenlik, kulağımın dibine bir şeyle vurdu. Ben de bunu itiraf ettim, kimsin bana vurmuşsun? Bu adam parasını ödemişim, sen ne hakkın var bana vurmaya? Öyle deyince de, demek önce de hazırlık yapılmıştı, yani bu bir oyundu. Benim onu itelemem, bütün polisler hepsi bana saldırdılar. Vurdukları zaman dedim ki ben yaralıyım, ameliyatıyım, beni vurmayın. Beni ta şok olana kadar vurdular yani.
Bakı-Naxçıvan və əks istiqamətə uçan təyyarələrdə qiymətlərin bağlaşması sərnişinlər arasında narazılığa səbəb olub. İyunun 6-sından bəri sərnişinlər bu istiqamətlər üzrə təyyarə biletlərinə 10 manat artıq, yəni 60 manat ödəməli olurlar. Naxçıvandakı ağır iqtisadi və siyasi şəraitdən dolayı əksər ailələr artıq neçə illərdir ki, Bakıya köçməyə məcbur olub. Onlar qohumlarına baş çəkmək üçün tez-tez Naxçıvana, yaxud da qohumları onları görmək üçün Bakıya getməli olur. Şikayətçilər deyir ki, bu səbəbdən 10 manatlıq artım demək olar ki, əksər Naxçıvanların büdcəsinə mənfi təsir edəcək. Şəru rayonundan olan şikayətçi Eldəniz Nəcəfov bildirir ki, yaxınlarının xeyir şər məclislərində iştirak etmək üçün ildə ən azı 2 dəfə ailəvi Bakıya getməli olurlar. Stat: Biz böyük tayfayıq. İşsizlikdən əksəriyyət ailəvi Bakıya köçüb. Onları görmək yaxud xeyir şərlərində iştirak etmək üçün hər il 2 dəfə ailəlikcə Bakıya getməli oluruq. Yaxud da əksinə, onlar gəlməli olur. Hər dəfə bir ailədən 4-5 nəfər gedib qayıtmalı olur. Qiymət artımını nəzərə alsaq, hər dəfə gedib gəlmək üçün 100 manata yaxın artıq pul ödəməli olacaq. Bu da ildə 200 manat edir. Naxçıvanda onsuz da işsizlikdir, dolanışıq yoxdur. Bu bizim maddi vəziyyəti daha da ağırlaşdıracaq. Naxçıvan blokadadadır. Bu nəzərə alınmalıdır. Statın sonu. Bakıda yaşayan digər Naxçıvanlı şikayətçi Rəşid Qasımov deyir ki, biletlərin bahalanması onların da ailə büdcəsinə ziyan vuracaq. Stat: İşsizlikdən köçüb gəlmişik bura, el obamızdan rəsmən didərgin düşmüşük. Ən azı bayramlarda valideynlərimizi yoxlamaq üçün ailəvi Naxçıvana getməli oluruq. Arada xeyir şər üçün də getmək məcburiyyətində qalırlar. 10 manat deyəndə gözə kiçik görünür. Ancaq bu bizim üçün böyük məbləğdir. Bu qiymət artımı ilə dövlət bizim son qəpiklərimizə də göz tikmiş olur. Statın sonu. Bakı-Naxçıvan Bakı aviareyslərinin qiyməti əslində 70 manatdır. Naxçıvanın blokada şəraitində olduğunu nəzərə alaraq indiyə kimi bu pulun 20 manatını güzəşt olaraq dövlət ödəyirdi. İyunun 6-sında isə baş nazir Əli Əsədov qərar imzalayaraq bu güzəşti 10 manat endirib. Bu səbəbdən sərnişinlər biletlər üçün 50 manat yerinə 60 ödəməli olacaqlar. Naxçıvanda xidmət edən evsiz hərbiçilərə mənzil kirayəsi üçün verilən pul yenidən bərpa olunub. Gündəlik Naxçıvana istinadən xəbər verir ki, bu haqda hərbiçilər özləri məlumat verib. Bundan öncə onlar bildirmişdi ki, hər ay maaş şəklində ödənilməli olan bu pul 5 ay öncə qanunsuz olaraq kəsilib. Mənzil kirayəsini ödəyə bilməyən hərbiçilərin bir çoxu yaşadıqları evlərdən çıxarılmışdı. Ən salih hərbi hissənin zabiti Əliyev deyir ki, artıq kirayə pullarının verilməsinə başlanılıb. Stat: Bizim bu pulumuzu kökündən kəsmişdilər, deyirdilər ki, verilməyəcək. Mətbuatda işıqlanandan 2 gün sonra dedilər ki, bərpa olundu. Yanvardan bəri kəsilmişdi. Artıq 3 ayın pulunu ödəyiblər, qalan 2 ayda növbəti maaşda verəcəklər. Dedilər, güya səhvlik olub. Niyə mətbuatda işıqlandırıldıqdan sonra bu səhvlik yada düşür? Belə çıxır ki, bizim pulumuzun kəsilməsindən Bakının xəbəri olmuyor. Mətbuatda işıqlandırıldıqdan sonra müdaxilə edib bərpa etdiriblər. Statın sonu. Bugün Naxçıvanda ilk dəfə olaraq şagird və tələbələrin iştirakı ilə Naxçıvan Qala Tarix Memarlıq Muzey Kompleksində STEAM Təhsil Festivalı keçirilir. Nuxçıxan İnformasiya Agentliyinə istinadən xəbər veririk ki, STEAM təhsilinin Muxtar Respublikada qısa müddətdə tədbiq edilməsinə baxmayaraq, festivalda 640 şagird 204 layihə ilə, 84 tələbə isə 58 layihə ilə iştirak edir. Bunlar isə Muxtar Respublikada STEAM təhsilinin uğurlu tətbiqinin əsas göstəriciləridir. Bu festival tədris ilə ərzində STEAM təhsili sayəsində görülən işlərin yekun göstəricilərini nümayiş etdirməklə yanaşı, həm də elmi texnologiyanı sevən şagirdlərə, tələbələrə özünü sınamaq, ideyalarını reallaşdırmaq imkanı verəcək, təcrübə qazandıracaq. Muxtar Respublikada ilk dəfə təşkil olunmasına baxmayaraq festivala maraq böyükdür. Babək rayon Nehrəm qəsəbə sakini Azər Nağzadə 3 hektarlıq əkin sahəsinin susuzluqdan qurumaq üzrə olduğunu bildirir. Nehrəmin əkin sahələrinin su tələbatı əsasən Şahbuz rayonu ərazisindəki Vayxır gölü kimi tanınan Heydərliyev adına su anbarı vasitəsilə təmin olunur. Şikayətçi deyir ki, bir həftədən artıqdır ki, Naxçıvan Kənd Təsərrüfatı Nazirliyi anbardan gələn suyu bağlayıb. Stat: 2-3 min manat xərcləyib 3 hektar ərazidə qarpız əkmişəm. İndi az qalır ki, susuzluqdan qurusun. Nazirlik bir həftədir suyu bağlayıb. Deyir ki, bir də iyunun 15-də açılacaq. Burada məqsəd nədir anlamaq olmur. Göldə su var, niyə verməsinlər? Axı əkin dözmür susuzluğa. Özləri də bilir ki, qarpıza tez-tez su verilməlidir. Mənim sahəm artıq qurumağa başlayır. 2-3 günə su verilməsə tam məhv olacaq. Bütün əməyim də borc alıb əkin üçün xərclədiyim pul da batacaq. Buradan birbaşa Ali Məclisin sədri cənab Vasif Talbova müraciət edirəm. Ondan xahiş edirəm. Qoy o işə qarışsın, bizim problem həll olunsun. Tək mən deyiləm, qarpız əkənlərin hamısı eyni vəziyyətdədir. Kasıb adamlarıq, Nehrəm cəmatı əkin biçinlə dolanır. Uşağımızın çörəyi əkindən çıxır. Belə getsə ziyana düşəcək, uşaqlarımız aç qalacaq. Statın sonu. Qeyd edək ki, Naxçıvan Muxtar Respublikasının Kənd Təsərrüfatı Nazirliyinə məsələyə münasibət bildirmək istəmədilər.
İyunun 12-sinə gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Cənub küləyi əsəcək. Havanın temperaturu gecə 18-21 dərəcə isti, gündüz 25-29 dərəcə isti. Bakıda gecə 19-21 dərəcə isti, gündüz 27-29 dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 mm civə sütunundan 755 mm civə sütununa inəcək. Nisbi rütubət 50-60% olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz hava şəraiti gözlənilir. Lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 16-21 dərəcə isti, gündüz 30-35 dərəcə isti, dağlarda gecə 8-13 dərəcə isti, gündüz 17-22 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.